Dünən səhər saat 5 radələrində tanınmış meyxanaçı Rəşad Dağlının qonşusu 43 yaşlı İskəndər Mehdiyevi bıçaqlayaraq öldürməsi hadisəsi ötən gündən geniş müzakirə olunur. İskəndər Mehdiyevin daha əvvəl narkotik vasitələrin qanunsuz dövriyyəsinə görə həbsdə olması bildirilsə də, onun konkret hansı əməllərə görə həbsə düşməsi açıqlanmayıb. Qafqazinfo'nun əldə etdiyi məlumata görə Rəşad Dağlının qətli yetirdiyi şəxs ilk dəfə quldurluq əməlinə görə həbsxanaya düşüb. Belə ki, təxminən 20 il əvvəl İskəndər Mehdiyev Bakı şəhəri ərazisində bir qrup şəxslə birgə quldurluq cinayətinə görə tutulub və məhkum edilib. O, cəzasını çəkdikdən sonra növbəti dəfə 2011-ci ildə həbsxana yoldaşı olmuş şəxsə doğranmış toyuq ətinin içində narkotik maddə keçirərkən tutulub. Belə ki, həmin vaxt penitensiyar xidmətin bir saylı cəza çəkmə müəssisəsində cəza çəkən dostu quldurluq əməlinə görə 10 il cəza almış Rövşən Ağayevin görüşünə gəlmiş İskəndərin sovqatına baxış keçirilərkən o tutulub. Toyuq ətinin içindən 3 kilo 251 gram heroin aşkar edilərək götürülüb. Bu əmələ görə növbəti dəfə məhkum edilən İskəndər Mehdiyev azadlığa çıxdıqdan sonra yenə narkotik vasitələrin qanunsuz dövriyyəsinə görə tutulub və əməlində cinayət residivi olduğundan daha uzun müddətli həbsə məhkum edilib. İskəndər Mehdiyev son olaraq Cinayət Məcəlləsinin 234.4.3-cü maddəsi ilə həbsdə olub. Qardaşı İskəndər Mehdiyevin bu ilin 26 oktyabr tarixində azadlığa çıxdığını bildirib.